Mən Nağı Kəngərli 90-cı ildən komissiyon müdürü olmuşam və sonra da 94-cü ildən özümün şəxsi qızıl dükanım olubdur, 2 dənə. 4-5 dənə də paltar dükanım olubdur. Mən 2014-cü ildə Anar Kərimov, mənim qonşum, prezident aparatında orkestrdə işləyir. Bizim həyətdə durmuşduq, söhbət edirdik. Dedim, Anar, mən istəyərdim əyal palatasından keçəm. O vaxtı da qızılların biraz dollarların qalxıb gedən vaxtları idi. Qızıl çox zəif gedirdi Azərbaycanda. Onun da yollarını mən bilirdim də. Neyin demək olar ki, bizim Azərbaycan büdcəsinə də qəşə xeyir gəlsin. Dedim, əgər bir tanış adam olsaydı, xahiş edərdilər, mən də oturardım əyal palatasında. Əyal palatası qiymətli daşqaşlar idarəsi, şöbəsi. Maliyyə Nazirliyinin tərkibindədir. Anarla danışdım bu barədə, Əyər Palatası rəisi haqqında. Dedim, mənim bir tanışım var, qoy ondan söhbət edeyim. Üstündən bir 2-3 gün keçdi, Anar mənə zəng elədi ki, haradasız, dedim, evdəyəm. Dedi, siz düşün aşağıya, bir dostum var, gəlib söhbət edeyim. Sizin o iş barədə. Düşdüm aşağı, Azər adında bir oğlandı. Anarın dostuydu. Ha. Biz Azərlə getdik otduq bizim məhlədə, yolun kənarında, kafedə. Söhbət elədik oradan buradan. Dedim, nə məsələ? Dedim, belə əyər paltası, mən 20 ildən çoxdur qızılla məşğulam, özümün qızıl dükanım var. İstəyərdim əyər palatasına, bir tanış olsaydı, mən oturardım orada. Bu, Azərbaycanda qızılın alverini qaldırmaq məqsədi ilə. Hər halda həm qızıl satanlar, həm də dövlətin büdcəsinə xeyli gəlir gələrdi. Bu məqsədlə. Dedim, mən adam var, danışarım deyərəm. Kimdir adam? Dedi, daimdir. Bu getdi, danışdı. Bir 4-5 gündən sonra Azərlə biz bir də təzəndən zəhləşdik, görüşdük. Azər dedi ki, daimlə danışmışam. Daisi də çay fabrikinin yanında zavodun direktoru idi. Mən də bilmirəm nə zavodudur. Orada zavod direktoru idi. Getdiyi otdu, onunla söhbət elədik, Natiq Cavadov tanış oldu. Mən Nağı Kəngərov dedi, Natiq Cavadov. Mən də bu zavodun direktoruyam. Dedim, beləncədə Azər sizə söhbət edib də, hər halda ki, biz nə məqsədlə gəlmişik bura. Dedi, hə, deyib də Azər, siz çoxdan qızılınla məşğulsunuz. Dedim, 20 ildən çoxdur. Dedi, problem yoxdur. Mən danışaram, deyərəm. Da, biz soruşmadıq da, kimlə danışarsan. Birinci dəfə tanışdırırdı. Dedim, mən sizinlə əlaqə saxlayacağım, Azərə deyəcəm, sizinlə əlaqə saxlasın. Azər də Natiqin bacısı oğluydu. Onun da yanına getmişdik, mən, Anar, Azər, üçümüz getmişdik. Nəsə söhbət elədik oradan buradan da ayrıldıq. Ayrıldıq, bir həftə keçmişdi, Natiq, Azər dedi ki, daim dedi ki, gəlsinlər söhbət eləyə getdik. Haradasa fevralın 4-ü 5-i olardı. Bu aralar olardı. Hansı il? 2014-cü il. Fevralın 4-ü 5-i olardı. Getdik Natiq ilə biz söhbət elədik. Oradan buradan yenə söhbət elədik. Dedim, Natiq mənim nə xəbərətə? Bizim işdən dediniz, xahiş eləyəcəm. Hansı səviyyədə xahiş eləyəsiniz? Dedim, mən yüksək səviyyədə xahiş elətdirəcəm. Aqsaqqalıma, aqsaqqala deyəcəm. Aqsaqqal xahiş eləyəcək. Mən üstü vurmadım, aqsaqqal kimi nəzərdə tut deyirdə. Sonra Azər mənə qayıtdı, dedi ki, bəs daimlə aqsaqqal çox yaxındır. Mən bu dəqiqədə aqsaqqalın adını çəkmək istəmirəm. Niyə çəkmək istəmirəm? Çünki mən bilirəm yüzdə yüz ki, aqsaqqalın bu şeydən heç xəbəri yoxdur. Yüz yox, milyon faiz xəbəri yoxdur. Deyir, bu aqsaqqal deyir, aqsaqqal deyir. Bir günləri sual verdim, ay Natiq mənim, aqsaqqal kimdir? Siz Sami Şərifovu deyirsiniz. Dedi, yox. Mən Arif əmi nəzərdə tut deyirəm. Dedim, əli o tək sizin yox, elə hamımızın axsaq qaldı. Söhbət Arif Paşa evdən dedi. Bəli. Dedim, lap yaxşı. Dedim, mən, onlar ki, mən də görüşüm, mən də salasız qəbulla, mən də özümü təqdim edeyim də, mənim planlarım nədir? Əyər palatasında mən rəis olaramsa, müdür olaramsa, mən orada nə işlər görəcəyimi, hamısı dedi, sən mənə de, mən çatdıracaq. Mən də izahatım verdim ki, necə eləmək lazımdır, əyər palatasında rəis olanda,
müdür olan da necə işə təkan vermək lazımdır ki, qızılın satışı qalxsın. Bizə lazım ki, Azərbaycanda necə Azərbaycana girir qızıl, elə də satılsın ki, həm gömrüyə xeyir gəlir, həm büdcəmizə xeyir gəlir, həm Maliyyə Nazirliyinə xeyir gəlir büdcəyə. Çox ətraflı da, hər tərəfi xeyir gəlir də büdcəyə. Bunu mən bilirdim, bu işi mən bilirdim. Və mən bu dəqiqə də onu sübut edirəm ki, qızılın qalxmağını, satışının qalxmağını. Biraz oradan buradan söhbət elədi, dedi, ayın 15-də mən görüşəcəyəm, Aqsaqqalla yenə deyərəm, dedik, laf yaxşı. Azər mənə qayıtdı, dedi ki, ayın 15-də Aqsaqqalın ad günüdür. Mən dedim, biz neyiniyək qızılçı adından, neyiniyə bilərik ki, bir qəşək bir hədiyə olsun, bir yadda qalan bir şey olsun da, xatirə kimi. Dedi, neyini bilərsən? Dedim, nə deyilsəz, düzəldərik. O, bizim əlimizdədir. Dedim, nə düzəldə bilərsən? Dedim, dən medalyon düzəldərəm. Medalyonu düzəltdim də. Gətirdim, mənə Aqsaqqalın şəkilini də verdi. 4-5 dənə şəkilini verdi. Oradan qəşəklərini seçdim, bir dənəsini götürdüm və onu düzəltdirdim. Medalyonu düzəltdim. Nəsə gətirdim, ayın 12-si idi ya 13-ü idi. 4-5 gün çəkdi onu düzəltməyi. Verdim buna, dedilər, çox gözəl. Aparıb göstərmişəm, apardı, göstərdi və dedim, göstərəndən sonra mənə bir məlumat deyərsən də, Natiqa. Gönlüm, bəyəndi, bəyənmədi, dedi, problem yoxdur. Nəsə, ayın 14-ü axşam danışdıq. Dedi ki, biz həmin günü öz uşaqları ilə, nəvələri ilə kestəcək, biz bir gün tez getdik. Əla, bəyəndi, dedi, çox gözəl. Deyə, mən də dedim ki, həmin oğlandı da, o kişidir ki, kadrımız olacaq bizim. Mən də elə doğrudan da hakimiyyəti istəyən adamam və mənə dedi ki, sən hazır ol, ola bilər ki, mən səni apardım, görüşdürdüm də. Mən dedim, mənə görüşdürsəz, daha yaxşı olar. Mən öz fikrimi də deyə bilərəm ki, məsələn, mən o vəzifə təyin olandan sonra necə işləyəcəm. Qoy bilsinlər də qabaqçıdan. Nəsə, təriflədi, dedi ki, çox təriflədim, dedim. Ki, Aqsaqqalan ki, budur, əl səlqəsi budur, işçiləri budur, işi də güclü bilir qızılda, çox dəyişiklər eləyəcəkdir, deyir, bəyəndi, medalyonu da bəyəndi, çox gözəl işləyiblər bu medalyonu. Nəsə, sağ ol, ayrıldıq. Yenə də davam edirik Natiq müəllimlə, biz həftədə heç olmasa bir 3 dəfə, 4 dəfə görüşürük. Ən çox da biz görüşürdük, zavodda gedirdik, otururduq bulvarın qırağında. Mor Vağzalın yanında elə birinci restoran vardı. Rəhmətli Afiyadın Calovun oğlu işlədirdi o restoran sahibi. Flamingaydı, nə idi o restoran adı? Gedirdik, oturduq orada restoranda. O da olurdu, Natiq mən gedirdim. Şamil müəllim də gəlirdi. İndiki, Şamil müəllim aviasiyanın prorektoru. Onunla da mənə tanış elədi. O da bu şeylərin şahididir ki, Natiq ilə mən nəyə görə görüşürdük. Nə məqsədlə görüşürdü, hamısını Şamil müəllim də bilirdi. O vaxtı mən eşitdiyimə görə Mürsəl müəllim də vardı orada, bizlə gəlib otururdu. O da yaşıllaşdırmada işləyirdi, çıxartmışlar, deyinəmişlər. Həmin vaxtlarda Natiq deyirdi ki, bunu da işini həll edəcəm, neyəcəm. Sonra orada Tovik müəllim vardı, prezident aparatında o akademiya adını, professordu, alim adını zadını deyirəm. Bu belə adamlar vardı. Otururduq orada yeyib içirdik. Demək olar ki, həftədə 3 dəfə ən aşağısı oturub orada yeyib içirdik. Ondan da əlavə, hər gündə axşam mən ondan ayrılandan sonra bacısı oğluydu, anardı, Azərin dostları idi, anarın dostları idi. Otururduq bizim evin yanında, məhlədə, yolun kənarında kafe vardı. Orada da yeyib içirdik. Hamısı da mənə təbrik edirdilər ki, vot-votdu, sən bu yaxınlara oturmuşsan əyər palatasında rəis. Mən də arxain oldum. Belə uzana-uzana gedir vaxt, bir şey gəldi, çıxdıq biz mart ayına. Dedim, Natiq müəllim, nə xəbər ətər? Hərdən də mənə götürürdü, mənim yanımda zəng eləyirdi. Cürə-bəcürə adamlara zəng eləyirdi. Ay, Elman, Elman nağının məsələsi nə oldu? Bunu Natiq mənim yanında zəng eləyirdi ki, bəs nə oldu? O, Aqsaqqalın bilgi adına sal. Belə sözlər işlədirdi.
Siz soruşurdunuz o kim diyor, Elman kimdir? Ben soruştum da dedi ki aksakalın köməkçisidir. Hakikaten de onun köməkçisi deyilsin Elman adlı şahsı. Bəli, köməkçisidir ancaq fakta, subuta getirildi ki heç Elman müəllimin xəbəri yoxdur bir şeydən. Bu yalandan kiməsə zəng edilmiş, yalandan onların adından istifadə edilmiş. Nəsə ayın 12-si 13-si olardı. Dedi ki, mən bayramda gedəcəm aksakalı görməyə. Mən də dedim, nə edə bilərik? Nə hədiyə düzəldərəm? Mən bir dənə qəşə divar sahada düzəltdirdim, safir daşdan. Bir də xalçadan. Şəkilini saldıq, aksakalın şəkilini saldım. Çox gözəl viddə çıxartdıq. Tabi aksakal üçün gedirik. Çox gözəl bir hədiyə düzəltdirdim. Gətdim Natiq mənə. Natiq mənə bir fasonuna baxdı, dedi ki, əladır bunu. İşləsəz qəşə çıxsa əladır. Ayın 13-ü, 14-ü, 15-i idi bu aralarda. Mənə dedi ki, sən əmanəti hazırla. Dedim, nə əmanət? Qayıtdı ki, onda pul kesmək lazımdır. Ki, bilinsin ki, doğrudan da sən bu hakimiyyətə yaxınsan. Dedim, kardeşlə, mən yaxınam. Mən əlbəttə yaxınam mən. Mən bu hakimiyyətlərinə can da verərəm. Mən bu hakimiyyəti istəyən adamam. Mənə qayıtdı, dedi ki, 500 min dollar pul gətirəsən, mən aparacaq, fonda kestəyəcəm. Dedim, Natiq mənim, məndə o pul yoxdur da bir dəqiqə. Məndə də evdə olan nəyim varsa, onları yığdıq, elədik. Mən haradasa 310 min dollarda borc aldım. Birindən 5 min, birindən 3 min. Dedim, ancaq mənə vaxt verin də Natiq mənim. Heç olmazsa bir 4-5 gün mənə pulu vaxt verin ki, mən bu pulu tapım. Ancaq öz qızıl dükkanım var da. Mən də kimə dedim, mənə yox demədim də həmin vaxtı. Elə 5 min birindən, 10 min birindən, 30 min birindən beləncək. Qardaşım, bacım, dayım, uşaq, hamıdan da elə bir ki, düşdüm pul yığmağa da. Yığdım, gətdim, düzəltdim. Zəng elədim Natiq mənə, dedim Natiq mənə, əmanət də hazırdır, nə vaxt desəz hazırdır. Və bunu da 2014-2015-ci illərin telefonlarında versələr azarsələ çıxadarlar onların bizim səs danışıqlarımızı çıxada bilərlər. Natiq ilə mənim da danışıqlarımı gün həftədə neçə dəfə danışırdıq, gündə neçə dəfə danışırdıq, hamısını yoxlaya bilərlər. Nəsə, Natiq mənim mənə zəng elədi ki, nə vaxt hazır olacaq? Ayın 17-si idi. Dedi, nə vaxt hazır olacaq? Dedim, ayın 18-i saat 4-də mənə söz veriblər ki, saat hazırdır. Nəsə, 14-ü 18-i saat 2-nin yarısı idi. Mən zəng elədim Maqsuda dostuma. Maqsuda dedim ki, Maqsuda o saat necə hazır olacaq? Dedi, saat 4. Saat 4-ə qədər hazırdır saat. 4-də gəl götürək var. Dedim, zəngimi gözləyirəm. Zəng elədim Natiq mənə. Dedim ki, Natiq mənə, ayın 18-i saat 4-də hazırdır. 18-ində. Saat 4-də hazırdır. Gedib götürüb gətirəcəm. Saat 4-üdü, 18-i. Saat 4-ün yarısı zadı olardı. Maqsudla danışdım. Maqsud dedi ki, gəlib götürə bilərsən. Qoymuşam qəşək karobkaya. Nəsə getdim, əmanəti də mən göyrəkdə sumkaya qoydum, otdum maşına. Getdim 5 mərtəbənin yanında Maqsud kinin evlərinin yanına. Bu vaxtı Maqsudun bacısı da... Maqsud kimdir? İzah eləyədim. Maqsud elə bir ki, bunun Maqsud, o da komisyonlu müdür olmuşdu. SSR-in vaxtında, 90-92-ci illərdə, 91-ci illərdə. Yəni sizə yaxın adam. Mənə də, hə də 90-91-ci illərdə biz komisyonlu müdürü olan vaxtları bir-birimizdən işləyirdik də, Bakı Naxçıvan işləyirdik komisyonlu müdürü kimin. Getdim elə Maqsud gilin evlərin yanına, zəng elədim ki, Maqsud, mən evinizin yanındayım, ancaq mən maşından yerə düşənmirəm də, maşında dəyərli bir şey var da, sumka var. Dedi, yaxşı, mən götürüb düşürəm. Götürdü sumkanı, düşdü aşağı. Bacısı da bu momentdə düşdü. Bacısı da həmin vaxtda düşdü bizdən bərabər, şey, Maqsuddan bərabər. Gəldi, dedi, hansı tərəfə gedirsən? Dedim, çay fabriki yanına dəyib, oradan gedirəm Gənsiyə. Ora girəcəm zavoda, mənim bir 5 dəqiqəli işim var. Oradan da gedəcəm Gənsiyə, o da Gənsiyədə qalırdı. Dedi, mənə də apararsan, dedim, əla, otur. Oturdu o da maşına, gəldi, Maqsuddan götürdüm, sağda. Oturduq maşına, gəldi, mən qalxdım, dedim xanıma ki, mənə 5 dəqiqə gözlə gəlirəm. Mən sumkanı götürəndə qayıtdı sumka nədir? Dedim ki, içində pul var da. Dedi, nə edirsən? Dedim, burada Natiqlanma verəcəm pulu. Bir də bu saatı verəcəm ona. Bir də xalçanı.
Dedi, beşe sen bildim işte tahmininle meselelerdi. Dedi, beşe dayandırasan 2011. yıl yadından çıkıp, 2014'ün evvelleri yadından çıkıp, indi daveri var insanlara, ehtimal yoktu. Bu bana bu sözleri dedi. Dedim, yok, Natiq Bey'im neden ise, Natiq Bey'im bana çok yakın adamdır. Yani, Natiq Cavadov. Yakın olduğunuz için 2011. yılda da sizin... Yani hansısa bir meseleyle yüzleşmiştiniz. Meseleyle yüzleşmiştim. Onu sağ olsunlar Cənab Daxişlər Naziri Ramil Usubov'un vaxtında İlahiyyət Məmdə orada birinci mavində o vaxtı sağ olsunlar həll elədilər. Həmin meseleyle qanunun şəkildə video zad vardı, çəkiliş vardı, kamera vardı. Onlar həll elədilər. Mən çox razıyam onlardan. O vaxtı təyin ilə həll elədilər. Sonra gəldim. Qalxdım yuxarıya, Sumxanı götürdüm. Dedim ki, o Natiq müəllim çox etibarlı adamdır. Götürdüm Sumxanı da, sağdı da, xalçanı da, qalxdım yuxarıya. Qalxdım yuxarı, qapını döydüm, girdim içəriyə. Ha, xoş gəldin, xoş gəldin. Dedim Natiq müəllim hazırdır, əmanət de hazırdır. Sumxanı da qoydum ora. Dedim Natiq müəllim görəkdə Sumxaydı. Dedim Natiq müəllim 50 paçka buradadır. Bu da sağdı. Sağdı, çıxartdı. Sumxanı belə açdı, baxdı. Dedi sağ ol, əla. Karupka'dan çıxartdıq sahada da belə baxdı dediğinde gözəl işləmişsiniz. Çox gözəl işləyiblər. Çox hoşlarına gələcək. Neyse, bir haradasa bir 15-20 dəqiqə söhbətləşdik. Dedi, mən bu günləri gedəcəm 18-19-u öz ailəsindən, nəvələrindən, uşaqlarından bir yerdə keçdi. Çıxdım, gəldim mən. Çıxdım, gəldim, apardım xanımı da, düşüddüm kənsiydə, mən çıxdım, getdim. Ancaq dedim Natiq müəllim, xahiş edirəm, bu gün ora geçsəz, onu çatdırsəz, mənə də bir nəticə deyim, mən də çox narahatım da, görüm xoşuna gələcək ya yox. Axşamında saat belə 9-10 arasıydı, Natiq müəllim gördüm zəhkanını, mən zəng elədim Natiq müəllim, necədir vəziyyət? Bəs xoşlarına gəldi saat, qayıtdı ki, çox əla, güclü səviyyədə. Xalça yox, dedi ki, xalçanı yerə salırlardı, gərək, dedim, gərək heç xalçanı verməyərdim də, rast ki, deyiriz axı biz dostluq, yaxınıq, bilirdiniz xasiyyatını verməyərdiniz, divar sadını verərdiniz. Mənim qanım qaraldı ki, gərək xalçanı düzəltməyərdim da. Dedi ki, narahat olma, divar sadı çox xoş deyildi. Nəsə, belə xudafisləşdik Natiq müəllimlə. Gəldik, onun sabahısı zəng elədim, saat 4-5 arasıydı Natiq müəllim mən. Getdik yenə bulvara, bulvarın qırağında, mor vağzalın yanında restorana. Orada da yenə Şamil müəllim idi. Bir neçə dostları vardı ki, prezident aparatında da ad verirdilər, nə edirlər. Mənə maraqlı olmayan şeylə, mən heç vaxt maraqlanmamışam da. Mənə aid olmayan şeylərlə mən maraqlanmadım. Və dedilər ki, ki danışıqlarına istəyirdim ki, biri akademik adı verirlər, bunlar, professor adı verirlər, beləncə şöbədə işləyirlər. Nəsə, otduq, gedik, işləyik. Durduq. Saat 10-11'in yarısıydı, durduq orada. Biz tez-tez gedirdik ora yemişmək. Nəsə Natiq müəllimi gətirdim, düşürdüm evlərin yanında, mən çıxdım, getdim evə. Mən də çox sevincimin həddi-hüdudu yoxdur da. Gəldim evdə də söhbət elədim ki, hər şey yüksək səviyyədə oldu, hər şey əladır. Nəsə, biz başladıq ki, bundan tez-tez görüşməyə. Bir günləri zəng elədim Natiq müəllimi, haradasan, dedi, əmlaşdayım. Dedim, onda əmlakçıdan çıxanda mənə zəng eləyərsən. Dedi, zavodun, sonra biz getdik, otduq yenə həmin yerdə, restoranda çörək yiyən vaxtı. Dedim, əmlakçı yomun tez-tez gedirsən, nə məsələdir? Dedim, mən əmlakçı zavoda özəlləşdirirəm. Özəlləşdirirəm, satacağım zavoda. Çünki bu zavod, buradan gedəcəm başqa yerə vəsifəyə. Buranı satmaq istəyirəm, özəlləşdirib satacağım. Dedim, Allah yoxşu, Allah xeyrimizi versin. Mən dedim, icazə verirlər sizə. O zaman da özəlləşdim satmağı. Dedi, hə, mən aqsaqqalım var, aqsaqqal razılıq verib, mən bu zavodu satacağım, özümdə başqa işə edəcəm. Dedim, Natiq müəllim, indi bu zavod tez satılacaqdır, bizim işimiz yəqin həll olmandan sonra zavod satılacaq. Dedi, yox, ya zavod hələ özəlləşməyə vermişəm, özəlləşmə hələ uzun müddət çəkəcək, belə o üzvü söhbət elədi oradan burada. Yenə mən bir 23-24-ü biz yenə görüşdük. Yenə bir götürdü mənim yanında, zəng elədi ora bura. Sonra mənə dedi ki, səninlə sabahları görüşəcəyik, zəng eləyəcəyim, gələrsən zavoda. Dedim, nə məsələdir? Dedi, tezləşdirmək üçün bir sürprizim var. Mənim işimi tezləşdirmək üçün. Ay 24-ü idi səhv eləmirəmsə, mənə zəng elədi ki, sən saat 5-də burada ol.
Dedim yaxşı. 5-in yarısıydı mən getdim ona. Dedi ki, narahat olma, indi bura bir xanım gələcəkdi. Sənədlərinin bir kopyasını da ona verəcək. Dedim, kimdir ki o? Dedi ki, gələndə görəsən də Sami Şərifovun həyat yoldaşının xalasıdır. Prosto buna da deyirəm ki, qoy biraz da tezləşdirsin da bu işi. Dedim də təməsləri, dedim də o aksaqqal deyəndən sonra bunlar kimdir ki söz desinlər? Dedi, yox, biraz tələsdirmək üçün. Ha. Nəsə, saat 5-idir, 6 işləyirdi. Bunun telefonuna zəng gəldi. Dedi ki, düşür, gəldi bir dənə qara maşınıdır. Zavoddan bir, haradasa bir 50 metro arxada saxlamışdı. Çay fabrikindən tərəf saxlamışdı maşını. Bir xanımıdır. Ha, gəldi, otduq bunun maşınına. Dedi, otduq bunun maşınına və otduq qabaqda, mən otduq arxada. Sənədlər çıxartdı, verdi. Dedi, baba, nağı dediyim oğlan, kəngərli bu oğlandır. Bəs bu kişinin işini hamı bilir, yuxarı səviyyədə də bilirlər. Siz bir dənə onun yoldaşına deyin, qoyun, Samir mənimlə danışdın ki, əsl kadr budur da, çox dəyişikliklər eləyəcək, yüksək səviyyədə dəyişikliklər eləyəcək, qızıl haqqında, qızılın satılması haqqında, əyər palatasında çox dəyişikliklər eləyəcəkdir. Dedi, de, danışaram, mən deyərəm. Getdi, bir həftə çəkdi. Bir həftədən sonra, ancaq o bir həftə ərzində biz Natiqlə demək olar ki, hər gün görüşürük. Bir dənə sual verdim, dedim, Natiqləm, o xanımdan bir səs səmri çıxmadı. Deyirsən, axı xalasıdır, bunu elə həmin gündə deyə bilərdi. Dedi, yox, zəng eləyib öyrənəcəyəm. Sən narahat olma. Sabahsı mənə zəng elədi ki, haradasan, dedim, işdəyəm. Dedi, gəl yanıma. Durdum, getdim bu zavoda, otduq, dedi ki, deyibdi yoldaşına, yoldaşı Samir mənimlə danışıb, Samir mənim deyib ki, yox hələ, bizə bu qani edir də, hələ bu çıxandan sonra onun məsələsinə baxarıq. Hələ ki, adil işləyib. Dedim, yaxşı, necə məsləhət, indi ondan böyükü məsləhət görərsə, mən gedib otururum, məsləhət də görməz heç. Belə ayrıldıq. Həmin günü ancaq təbizinə restorana getdik, mən də biraz qanım qaraldı, həqiqətən də. Daxilən əsəbləşdim, qanım qaraldı da. Bunlar razılıq vermir də Sami Şərbi. Mənə dedi ki, sən narahat olma. Sənin işi verir adam deyibdir ki, kimdir onlar bir işə qarışdı, yox desinlər. Nəsə, biraz ürək-dirək verdi, ayrıldıq, gəldik. Ayın 28-29-u yenə zəng elədim. Natiqə ki, Natiq mənim nə xəbər, nə ətər? Qayıtdı ki, mən, sən yorursan hə məni. Mən əmlaşdayım, mən iş görürəm burada. Sən dəqiqədə zəng edirsən. Dedim, mən səhəb önləri bir dəfə zəng eləmişim, götürməmsən. Bu, ikinci dəfə zəng edirəm. Sən mən zəng eləyəndə götür, görmək ikinci dəfə zəng edirəm, ya, yox. Dedim, özə belə danışıq, ki, xoşuma yandırma. Ki, yaxşı sonra danışarım, dedi, admoy verdi. Da həmin günü zəng eləmədim, dedim, özü zəng eləyər. Zəng eləmədik, keçdik. Ki, aprel ayındı, hangisi? Ulan, 2014-cü ildi, 15-ci ildi, uzanırdı, hələ söhbət getdikcə uzanır. Ancaq hər gündə, axşam, Natiqinə hər gündə olmasa, həftədə 3 dəfə, 4 dəfə gedirdik gevişməyə, ancaq Batısı oğlu idi, Anar idi, Batısı oğlunun dostları idi, Anarın dostları idi. Hər gün bizim məhlədə, yolun kənarında kafe vardı, otururdu orada, hər gün axşam gevişməyədi. Yürürdülər də, görə ki, də mənə təbrik edir, hər gün axşam. Təsəvvür elək ki, mənim 5-6 ayda 23.400 manat ancaq getdi qeybişməklərə. Natiqlə bunun batısı oğlunun dostlarının qeybişməklə. Nəsə, Azərə dedim ki, Azərə nəsə dayının danışığı xoşuma gəlmədi. Dedim, niyə? Dedim, belə zəng eləmişəm, deyir əmlaşdı, deyir başı qarışıb əmlaşı ki, özəlləşdirir zavodu. Ayın 4-5-i idi, Natiqlə görüşdüm. Zəng elədim, Natiqlə mənimdə var, nə yox, dedi, sağlığın, dedim, gələm, dedi, gələr. Getdi, otduq, söhbət elədi, dedi ki, sənin tez-tez deməyin də mənasızdır. Bu yenə götürdü, kiməsə zəng elədi, kiməsə zəng elədi. Ancaq Elman adı çəkdi. Elman, bunu biraz tezləşdirməyə asıq qalın, sən də yadına sal arada. Nasirin yansı, Hərsələsin yaxşı vaxtında bir dənə yadına sal. Mən də çox arxanəm, də Natiqə dəhşət inanırdım, çox inanırdım. Fikirləşirdim ki, bu zavod direktoridir, alicənab adamdır, bu oturub mənə gələndən deyim, necə ki, mən inanırdım, çox güvənirdim də inanırdım. Ha.
O dönemde deyirdi, kiməsə zəng gəlirdi. Elmanaz da zəng gəlir. Sonra da məlum oldu ki, Elmanaz da zəng eləmirdi. Nə Elman məlumə zəng gəlir, nə Aqsaqqala deyib, heç nə olmayıb ortada. Hamısını bu özündən uydurubdur. Elmanı siz nə vaxt bildiniz? Nə vaxt mən o vaxtı bildim ki, mənim bundan sözüm ters gəldi. Dedim ki, Natiq mənim, mən başa düşmədim. Siz məndən axır vaxtlar çox acıqlı-acıqlı danışırsınız. Mən əmanətimi vermişəm. Mən bilim görüm, bu əmanətim qalacaqsa, mən gedim nəyim var, satım, xalqın borclarını verim. Çünki mənə başlayıblar, cəmaat borcun istəyirlər. Mənim qardır ki, əşkədə mən hər dəqiqə gedib, sən 3-5 madunləyənə hər dəqiqə gedib narahat edəm mənim ki, və həmin müddətlərdə də mən Natiqə kostümlər, sarışqalar, hər şey də ayaqqabısından tutmuş hər şey padarka edirdim. Daha çok bir gün bunun bahçesinleri Mehmet Mellim mənə döndü dedi ki, bir dayandır, stop elə. Dedim, nəyə dayandırın, stop eləyim. Dedi, da sənin pulun qaldı, da sən nəyin var verdin Natiqə də, bir toxta bir düzəl, qoy sənin əmrini versinlər, sonra da sənin nəyin var əlində payladın getdi Natiqə. Bu sözü mənə Mehmet Mellim deyəndə, dedim, Mehmet Mellim, bu sözü niyə dediniz mənə, nəsə bir şüphəli bir şey var, inanmırsınız siz. Dedi, yox, onu demirəm. Burası bir dayanda, niyə Mehmet Mehmet o sözü dedi? Çünki Mehmet Mehmet orada işləmirdi. Onun oğlu Nəsimi var idi, Nəsimi də orada işləyirdi. Natiqin bacısı oğluydu, balaca oğluydu. Natiqin elə bir balaca bacısının oğluydu da. Nəsimi də orada işləyirdi. Nəsimi gedib evlərində deyirdi ki, Nağım əllim hər gün əli dolu gəlir Natiqin yanına, hər gün. Ona görə də bunu Mehmet Mehmet ürəyə götürməmişdi. Mənə dedi ki, bir stop elə görək, dayan, sən elə bir ucdan daşıyırsan Natiqə. Qoy bir əmrimi versinlər sonra. Bu sözü deyəndən sonra mən yenə qanım qaraldı. Mən şübhələnməyə başladım. Başladım hər gün Natiqlə əlaqə saxlamağa. Natiq mənim nə oldu, Natiq mənim nə oldu? Bununla mənim bir də sözüm çəp gəldi. Sporlaşdıq bundan. Dedim, deyirsə nə var? Mən sənə cəmaatdan pul alıb etmişəm, sənə. Mən 310 mini dolları mən borc almışam. Onun 190 mini mənimdir. 310 min dollarını mən borc alıb etmişəm. Mən bilim ki, bu pul nə vaxt qayıtmayacaqsa, mən işə oturacaqsə, mən gedim şanımda nəyim var satım, xalqın pullarını qaytarım da, borcum qalmasın. Ucə dedim, məndən istəyirlər cəmaat pulunu. Və elə də elədim axırda. Mən məcbur qaldım, qızılları başladım dəyər dəyməzini aşağı qiymətə satmağa, cəmaatın pulunu qaytardım. Natiq mənə bir günləri qayıtdı ki, sözümüz səhv gələndə dedim, Natiq mənə, bu şey bu boyda güban var, bu boyda da uzan var. Əcə sən dediyin kimdirsə, gəh deyirsən, bu Sami Şərbovun arvadının xalasıdır. Gəh deyirsən, Aqsaqqala zəng eləmişəm. Gəh deyirsən, Elman Məhəmmə zəng eləmişəm. Allah heç biri düz gəlmir, heç biri düz gəlmir. Sən mənə çox sıxışdırma, mən zavoda özəlləşdirib satarım, lazım olsa mən o pulu fonda keçmişəm. Fonda keçmişəm. Mən o pulu sən zavoda satarım, sən pulumu qaytarıram. Sizin konkret götürdüyünüz pul nə qədər idi? 500 min dolar. 500 min dolar. Yəni onunla 50 başqa görəkdə Sumqayıt sizə qoyub vermişəm ona. Onun əlavə nəsə verməlidir? Yox. Mənə dedi ki, yox, onu 50 başqanı verəndən sonra mən dükkanımda nələr vardı satıb cəmaatın da borcunu qaytaracaqdım. Mənə demişdi ki, sən bu boyda da gətirməlisən. Dedim, mənə əmrim verilsin, mən dükkanımı ləğv edərəm, nəyim var sataram, dükkanımı da sataram, verərəm. Mən Naxçıvanda da evim vardı, dedim, mən sataram, ulağımızın gətir verərəm. Mənim ən böyük arzumdur ki, o işdə işləmək. O vəzifədə işləmək mənim böyük arzumudur. Və qızılı qaldırmaq, satışını qaldırmaq, mənim arzumudur. Arzumu da qurban oldum. Dedim, mən sənə pulu qaytaracaqam. Nəsə üstündən biri, yenə bir 10 gün, 15 gün keçdi. Ancaq bunun bacısı oğlu ilə, anarla biz görüşürük. Ancaq əvvəlki kimi sıx görüşmürük. Ucaq aralar getdiksə soyuyur. Natiq ilə mənim möhkəm sözüm oldu. Mən bir günləri bir yaxın adamım vardı. Ona oturdum, söhbət elədim. O da zəng elədi Elman müəllimə. Dedi ki, mənim bir dostumu xahiş edirəm, qəbul elə. Onun bir fikri var, bu Natiq Cavadovla bağlı. Natiq Cavadov bundan pul alıb, eləncə bir dənə oyun oynayıbdı. Nəsə bizi zondada çağırdılar, retroda oturduq ofisdə, Natiqi də çağırmışdı, mən də oturdum, Elman mənim də oturmuşdu. Dedim, Natiq,
bu ne mesela diye. Dedim ki Emam ağam size de zen geliyor. Dedim ben zen geliyorum. Dedim ben yanımda zen gelirdi. Derdi ki Emam ne oldu şey nağının meselesi bir aksakalın yadına sal. Dedim ben zen geliyorum. Ama ben hemen baktı Elman Malım'a inandım. Bildim ki bu şey hamısının yalandan değil. Heç belki de bugün yoklasak Sami Şerifov'un heç yoldaşının xalası da olmayıb da həmin adam. Siz deyirsiniz, o vaxta kimi iki dənə möhtəşəm hədiyyə vermişdiniz. Onların aqibəti barədə soruşdunuz mu? Soruşdum. Mən onların aqibəti barədə soruşdum. Dedi ki, mən o işləri bilmirəm. Mən onları bilmirəm, nədir, nə deyil. Həmin vaxtı Natiq mənə qayıtdı, dedi ki, mən onların pulunu vermişəm. Dedim, onların pulu nə idi? Dedim mən. Dedim ki, Emam əmim, mən belə bir hədiyyə yollamışdım Aqsaqqala. Belə bir hədiyə, bu adam mənə söz vermişdi ki, səni ora o vəzifəyə ələşdirəcəyik, oturasın orada işləyəsən, o vəzifədə işləyəsən. Dedim, özü mənim yanımda da dəfələrlə deyibdir ki, göz sizi bu işə düzəldirdi, şoför vəzifəsi, o vaxt 95-ci, 94-cü ildə, göz bu düzəldir sizi işə. Dedim, kimdir ki, mənə işə düzəlsin? Yox, mənə elə Asakalın özü götürmüşəm, mən şoför işləyirəm. Dedim, mən elə də işitmişdim və ona da sizə də inanıram. Ancaq dedim, şəxsən də mən bu adama inanmıram. Dedim, Elman, mən bundan pulumu tələb edirəm. Bu atır nala, atır muxa, deyir ki, ay nə bilim, axı, mən zavodumu sataram, verərəm. Həm özəlləşdirirəm zavodunu, həm neyin yerəm. Bu qayıtdı ki, Natiq mənim, bunu almışsınız, ver, dedim, mənə pul zat verməyindir. Mən həmin vaxtı anda verdim onu, and işdirdim onu. Orada lazımsız söhbətlər elədim mən. Da indi efirdə demək istəmirəm. Təhqir edici sözlər dedim ki, bunu şahidlərim var da ki, mən gətirib sənə o 500 min doları vermişəm. Bu mən dırnağımla pulu qazanmışam da. Dırnağımla geri qazaraq mən bu pulu qazanmışam. 15-16 yaşımdan mən ticarət adamı olmuşam. Mən uzun müddət komissiyonlu müdür olmuşam. Uzun müddət qızıl dükanlarım olubdu. Çox əziyyətlər çəkmişik. Demək, fəhlə ailəsindən olmuşam, fəhlə ailəsindən yaşamışam, əziyyətli günlərim olubdur. Moskvada pul qazanmışam, zaman vaxtlarımda, 17-18 yaşlarında mən Moskvada pul qazanmışam. Gəlmişəm burada, komissiyonla açmışam Naxçıvanda, bunu hamı da bilir ki, mənim Naxçıvandadır, komissiyonla açmışam, mənim var dövlətimdə nəyə qadir olmuşam, nəyə qadir olan adamam, var dövlətimdə nə qədər olubdur. Bakıda da mənim neçə illər Sədərək Ticaret Mərkəzində qızıl tükanlarım olubdur. Kimdən istəsə də soruşa bilərlər. Mənim imkanlarım çox böyük olub. Mən prosto bir arzularımın qurbanı oldum. Mən inandım. Mənə Anar gətirdi. Anar Kərimov prezident aparatında orkestrdə işləyir, qonşumdur. O gətirdi mənə Azərlə tanış elədi. Akazmış elə Azərdə demək fırıldaqçıymış, bunun dayısı da fırıldaqçıymış. Bunlar mənə oyun oynadılar. Azər otururdu, deyirdi ki, mən Prezidentin axranası olmuşam, mənə belə tanıyırlar, mənə hamısı, hamı ailəlikcə mənə xatirimi çox istəyirlər. Bunlar elə inandırıcı danışırdılar ki, mənim də xəbərim yoxdur, mən bilmirəm, inanırdım da, mən deyirdim ki, mən 2014-2015-ci ilə qədər hamıya inanırdım. Ancaq o gündən bu yana, 15-ci ildən sonra mən də inanmamışam. Heç kimə inanmıram, bunlara görə, bu Natiqə görə. Bu barədə hüquq mühafizə orqanlarına şikayət etmişsiniz. Dedim ki, Natiqə dedim ki, mən səndən şikayət eləyəcəm. Elə Elma mənim yandı dedim. Dedim, mən səndən şikayət eləyəcəm, mən səndən o pulumu alacaqam. Dedim, ürəyin harası deyil, geç şikayət elə, hüquq mühafizə orqanlarına elə. Onsuz hər yerdə mənə tanıyırlar. Hər yerdə mənə tanıyırlar. Bu da o vaxtı Şirzad deyilən bir prokuror vardı Səbali rayonunda. Onunla çox yaxınında, onu arxanədə, ya kim arxanədə bilmirəm. Dedim, mənim mühafizə, hüquq mühafizə orqanlarında mənim dostlarım, tanışlarım çoxdur. Mən heç kimi işlə eləyəməz. Hara ürəyinizdir, geç şikayət elə. Və mən bir neçə evdə mənə qayıtdı axırda dedi ki, sən narahat olma, üstündən bir 4-5 gün keçəndən sonra mən getdim Mamed ilə danışdım, bunun bacısı Nəri ilə. Mamed ondan danışmışdı. Nəsə, bununla mən bir də görüşdüm. Mənə dedi ki, get gözlə, bu yaxın müddətlərə adilə çıxacaqlar, səni təyin edəcəklər ora. Olmazsa da, mən zavodu özəlləşdirəm, satıb sənə pulu verəcəm. Bu minvalda bunlar uzada getdi. Arada mən MDD-də Daxışa Nazirliyində də müraciətimi elədim. Sonra prokuraturaya da yazdım. Heç bir cavab gəlmədi. Telegrama da vurdum, yazdım da. 157-158 dənə
məhdud telegram alırmışam. Canan prezidentimə, vice-prezidentə, xanıma da, Mehriban xanıma da telegram alırmışam. Prezidentə də telegram alırmışam. 157, 158 dənə. Və sonra mənə dedilər ki, get asan xidmətdə, asan xidmətin yanında prezidentin köməkçiləri qəbul edirlər. Və getdim oraya yazıldım da, qəbula da düşdüm. Fuad Ələsgərovun köməkçisi gəldi. Mən dedim ki, Fuad Ələsgərovla görüşəcəm. Bütün məlumatı, hər şeyi açım, qoyum ortaya da. Getdim həmin vaxtı da Fuad Ələsgərov gəlməmişdi, köməkçisi gəlmişdi. Köməkçisinə hər şeyi olduğu kimi dedim. Və həmin vaxtı da iş korrupsiyada, məni korrupsiyada çağırdılar. Korrupsiyada Ənvər Qasımov mənə dəvət elədi, oraya getdim, izahat verdim. Mənə dedi ki, bəs subut nəyim var? Dedim, valla mən pulu verəndə o vaxt 2014-cü ildə subut deyəndə mən gedib pulu verəndə telefona belə çəkməyəcəyim ki. O mümkün olmayan şeydir də, onu telefona çəkəsən. Mən, subut nədir? Bu mənim gəlib dükkanımdan nəsə alsaydı, kameraya düşəcəkdi. Mexaniki düşəcəkdi. Ancaq mən bunu gedirəm kabinetdənsə, sumkana aparam, ya sahada aparamsa. Demək onun kamerasında ola bilər də. Mən cəb telefonu götürüb belə çəkəcəkdim ki, Natiq Məhəmməd sizə bu sumkanı verdim, alaba çəkirəm. Ya da ki, pulu verirəm, ya da sahada verirəm. Çəkdim telefona. Ona kim razı olardı ki? Belə üçün söhbətimi elədim və 4 saatda yaxın məndən Ənvər mənim izahatı aldı və dedi orada kim olub həmin vaxtı. Dedim belə xanım, Nalə xanım orada olubdu. Qardaşı gildə mən sahada götürəndə elə o da mənə dedi ki, apar gəlsin. Belə olduğu kimi, bayaq dediyim kimi. Dedim nömrəsini ver, nömrəsini verdim. Sonra eşitdim ki, Nalə xanımı da çağırıblar, izahatı alıblar. Korrupsiyada ki, necə olub? Bu da deyib ki, olduğu kimi. Necə olubsa, eləncə deyibdir də, deyib, sumka idi, görək də sumka idi, sahada da qardaşım düzətmişdi, vermişdi, o sahada da götürdü, sumkanı da götürdü, qalxdı oru. Ancaq 5 dəqiqə dedi, 15-20 dəqiqədən sonra düşdü, gec düşdü. Mənə də apardı, düşübdü gənciyə. Sonra mən bir neçə adamların adını çəkdim orada, dedim, bax, orada Anarda olubdu, mənə aparıb tanış eləyən Azərlə Anar olubdu, Azər mən, Anar getmişik, Natiqin yanına dəfələrlə getmişik. Və mən Natiqin özünə də medalyon düzəltdim, verdim. Sonra mənə dedi ki, bir dənə də o medalyondan mənə düzəldərsən. Dedim, düzəldərəm. Mən Natiqin özünə də o medalyondan verdim. O medalyonları siz özünüz düzəldirdiniz mi, yoxsa zərgərlər var? Yox, zərgər düzəldirdim. Mən yani onlar da şahid deyə bilərlər ki, siz... Zərgərim düzəldirdi, bəli, maskom vermağında zərgərim düzəldirdi. Deməyim, odur ki, kompüterə salınırdı, sonra da düzəldirirdi, qızıllar tökülürdü, qəlbə düzəlirdi. Nə şəkili salınırdı. Bunu özünkündə düzəltdirdim, Natiqin özünə də o medalyondan düzəltdirdim, verdim. Ondan sonra bizim, mənə qatil dedi ki, Natiqə sözümüz ki, Elma mənim yanına çıxandan sonra, mən buna zəng elədim ki, görüşək, mənim sən pulumu verəsən, gecəsizi, mən sən də pulumu qoymayacam qalsın. Çünki mən halal zəhmətimlə qazanmışam və bu gündə ona mən qarqış tökürəm. Onu, Allah ondan onu çıxadacaqdır. Özə 100 qatını çıxadacaqdır. Mən öz payımı alacaq, Allah da ondan 100 qatını çıxacaq. Çünki o neçə illərdir mənə belə pulsuz vəziyyətdə qoyubdur. Nəyim var, mən satdım. Lom qiymətdən dükkanımdakı qızılları satdım, cəmaatın borcunu qaytardım. Deməyim odur ki, Natiq mənə yenə dedi ki, narahat olma, bu yaxınlara Adili çıxadacaqlar. Deməyim, bunlar bilirlər ki, Adil, elə, baxşı, o vəzifə ləğv olunacaqdır. Vaxtı uzadır mənə. Nəcə gəldim mən yenə korrupsiyadan çıxdım, istədim zəng eləyəm Natiqə ki, bax, vəziyyət bu yerdə də. Heç Natiq telefonuna da cavab vermədi, telefonuna da zəng çatmadı, 211-i. Heç birinə zəng çatmadı, 2 nömrəsi vardı, heç birinə zəng çatmadı. Mən də getdim korrupsiya olduğu kimi dedim və başladım yenə telegramalar vurmağa. Prezidentimə də telegrama vırıram, bu dəqiqədə vırıram. Yenə bayaq dediyim ki, Fuad Ələsgərovun köməkçisi ilə də görüşdüm. Dedim, bu məlumat çatacaq prezidentə, ya yox. Mənə dedilər ki, prezidentə çatacaq, %100 faiz çatacaq prezidentə. Ancaq mən yenə də bilirəm ki, prezidentə heç bir məlumat çatmayıbdı. Mənə sonra zəng elədilər, zəng elədim korrupsiya, Ənvər müəmminə əlaqə saxladım. Dedim, Ənvər müəmmin, bizim işdən nə xəbər? Danışdırdınız, danışdırmadınız. Anarı, Azəri, Azərin atasını, nəsimini, orada işləyənləri bir çağırdınız, soruşdunuz, soruşmadınız. Lazım olsa Şamil müəllimi çağırın, ay Şamil müəllim, bu sizin vaxtınızda nə yaxşı Natiq ilə oturub dururdu,
Ne mesele idi? Dedim, hamısı açıq deyəcəkdi. Əgər hər anın öz kişiliyi mənliyi var, hamısını açıb reallıq nə olubdur, hamısını... Mən onlardan nə istəyirəm? Nə olub onu düzün desinlər. Qardı qalan qiyməti hüquq mühafizə orqanı verəcəkdir. Qalan qiyməti ücə dövlət verəcəkdir. Nə olub onu düzün desinlər. Mən bunlardan nə istəyirəm? Bu hadisəni indiyə qədər heç bir mətbuat orqanında... Yox, mən... İctimailəşdirmə. Yox, istimailəşdirmə. Səbəb o idi ki, mən istəmirdim ki, bunu istimaiyyət bilsin. Mən istəmirdim bu şeyi və mənə bu yaxınlarda Ənvər Qasımov mənə deyəndə ki, prokuratura işi götürdü, mən çox sevindim. Dedim, prokuratura bunu aydınlaşdıracaq. Demək olar ki, bir aydan çoxdur ki, prokuraturadadır iş, işə də baxılmır. Mən də öyrəndim, bəzi mənbələrdən öyrəndim ki, əgər prokuratura işə baxsaydı, onun bir həftənin içində qaytarmalıydı korrupsiya. Korrupsiya da orada şahidləri çağıracaqdı. Kimlər bu işlərin içində olubdur. Onları çağırıb aydınlaşdıracaqdı. Ancaq mən görürəm ki, 2 aydır mart ayından bu yana heç bir təsir yoxdur. Heç əhəmiyyət də verilmir. Prokuraturada da işi götürüb atıblar bir qırağa. Bu demək, Natiq bu qədər ki, öz gücünə arxan olubdur. Ona görə deyilmişi, verir hüquq mühafizə orqanlarını orada aydınlaşdırsınlar. Mən də xahiş edirəm dövlətdən, prezidentimdən, vitse prezidentimdən xahiş edirəm. Respublika baş prokurorundan Kamran Əliyevdən xahiş edirəm bu şeyi aydınlaşdırsınlar. Və mənim tələbim budur. Xahiş edirəm bunu aydınlaşdırsınlar. Mən durmayacağım yerimdə. Mənim külli miqdarda pulum Natiqdədir. Belə hallar olur. Yəni praktikada olur. Qalma-qallı işləri ictimailəşdirəndən sonra insanlara təzyiqlər olur. Yəni siz bu təzyiqləri gözünüzə almışsınızmı? Sizə də nəsə təzyiq ola bilərmi? Həyatınıza qarşı, övladlarınıza qarşı? Mən inanmıram ki, mən bu sözləri deyirəm, mənim nə özümə, nə ailəmə, nə uşağıma təzyiq ola. Mən dövlət əleyhinə söz danışmıram ki, mənim hakimiyyətimin adından istifadə edəni ifşa edirəm ki, bu adam istifadə edir. Adlardan istifadə edir. Natiq Cavadov bugün adlardan istifadə edir. İstifadə edir-edir də vəzifədə oturub. Biz bildiyimizə görə Natiq Cavadov yüksək vəzifəli şəxsdir. Aerokosmik xidmətin rəhbəridir. Bundan əlavə Ali Attestasiya Komissiyasının texniki elmlər üzrə şöbəsinin rəisidir. Texnika elmləri doktorudur, professordur. Yəni, bu ad sizə nə deyir? Yəni, bu ailəyə həqiqətən yaxın ola bilərmi? Yəni, Arif Paşayevlə... Ondan da qat-qat üstün, onun kimin 100 milyondan üstün, Natiqdən 100 milyondan, Natiq kimi 100 milyondan üstün, 1 milyarddan üstün mənim prezidentim var, İlham Əliyev. İlham Əliyevdən üstün olmayacaq ki, mənim prezidentim dedi ki, nə var? Mən ürəkləndim. Əslən baxanda prezident mətbuatda da, televiziyada da dedi ki, mənə xəbər verin, məktubları çatdırın mənə. İndi dedi o vəziyyətdə, indi hamı öz fikrini çatdıra bilər, şikayətini çatdıra bilər. Mənim köməkçilərim indi o vaxt ki, prezident aparatının vəziyyəti də, indi prezident aparatı tamam başqa cürə işləyir. Və düz də deyir, mən getdim Fuad Ələsgər onun köməkçisi ilə də görüşdüm və mən gördüm ki, həmin vaxtı ondan bir gün, iki gün sonra bu işə reaksiya verdilər, baş prokuratura götürdü. Respublikanın baş prokuroru şəxsən mən eşitliyimə görə mənə məlumat verdilər oradan ki, Kamran Əliyevin, cənab Kamran Əliyevin göstərişi ilə işə apardılar. Və onda niyə bir aydır buna reaksiya verilmir, mən başım çıxmır. Demək, bu özünə o qədər arxayındır ki, mənə olan məlumatlara görə buna zəng edib tapşırırlar ki, o sədadı qoyun qırağa, o adamı çağırma. Mən belə başa düşürəm. Amma ümid edirsiniz ki, bu məsələ ictimailəşəndən sonra öz həllini tapacaq. Bəli, mən ümid edirəm ki, bu ictimailəşəndən sonra mənim prezidentim... Yəni, günahı olanlar cəzalanacaq. Bəli, %100 mən buna arxayınam ki, prezidentimin də xəbəri olacaq, vitse prezidentimin də xəbəri olacaq, lazımı olan təşkilatların da xəbəri olacaqdır. Hamısının xəbəri olacaqdır. Sağ olun, çox sağ olun, təşəkkür.